Bugün Moldova Milli Tarix Muzeyində Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyevin anadan olmasının 100 ili ilə bağlı Moldova Respublikasında Qarabağ hiss Azərbaycan, Azərbaycan-Moldova Gənclər Forumu öz işinə başlayıb. Forum Azərbaycan Gənclər Fondunun dəstəyi, Azərbaycan Respublikasının Moldova Respublikasındakı səfirliyinin və Moldova-Azərbaycanlıları Kongresinin tərəfdaşlığı gənclərin təşəbbüsünə və inkişafına dəstək İctimai Birliyinin təşkilatçılığı ilə keçirilib. Forum Moldova Respublikasındakı fövqəladə və səlahiyyətli səfir Qütsi Osmanovun çıxışı ilə başlayıb. Ulu öndər Heydər Əliyevin həyat yolundan danışan səfir Osmanov qeyd edib ki, Heydər Əliyev Moldova-Azərbaycan əlaqələrinin rəmzidir. Təməli ulu öndər tərəfindən qoyulan əlaqələr cənab prezident İlham Əliyev tərəfindən uğurla inkişaf etdirilir. Çıxışında 20 yanvar faciəsinin ildönümü ilə bağlı məqama da yer verən Qütsi Osmanov Azərbaycan xalqının başına gətirilən qanlı faciəyə məhz ulu öndər sayəsində ilk siyasi hüquqi qiymətin verildiyini 1990-cı il yanvarın 21-də Sovet rejiminin qadağalarına rəğmən həyatını təhlükə qarşısında qoyaraq Azərbaycanın Moskvadakı daimi nümayəndəliyinə gəldiyini, qanlı faciənin təşkilatçılarını dünya ictimaiyyəti qarşısında ittiham etdiyini ifşa edici və cəsarətli bir bəyanat verdiyini də bildirib. Tədbirin təşkilatçısı Gənclərin Təşəbbüsünə və İnkişafına Dəstək İctimai Birliyinin sədri, Diaspor İnformasiya Mərkəzinin direktoru Toğrul Allahverdili çıxışında iki ölkənin bənzər taleyindən bəhs edərək qeyd edib ki, bu kimi layihələr davamlı olmalı və gənclər arasında əlaqələrə öz töhfəsini verməlidir. Forumda Moldova parlamentinin deputatı, Moldova-Azərbaycan parlamentləri arası dostluq qrupunun həmsədri Vitali Jako, Moldova baş nazirinin insan hüquqları üzrə müşaviri Nikolay Redisti, Moldova Milli Azlıqlar üzrə Dövlət Agentliyinin sədri Dimitri Maroz, Moldova Milli Kitabxanasının direktoru Yelena Pentelei, Azərbaycan Mətbuat Şurasının idarə heyətinin üzvü Yeni Çağ Media Qrupunun rəhbəri Aqil Ələsgər, Davam Gənclər Hərəkatının sədri Nihat Allahyarlı, Moldova universitetlərinin təmsilçiləri və Moldovalı gənclər çıxış edərək forumun iki ölkə gəncləri üçün önəmindən bəhs ediblər. Forumun sonunda gənclərə təşəkkürnamə təqdim edilib və xatirə şəkli çəkdirilib. Muzeydə forum çərçivəsində ulu öndər Heydər Əliyevin həyat yolundan bəhs edən fotosərgi də nümayiş etdirilib. Ulu öndərə həsr olunan sərgi Moldovalı gənclər tərəfindən maraqla qarşılanıb. Qeyd edək ki, fotosərgi 2 gün davam edəcək.